Biz artık texnologiyayla hər şey uça bilirik. Hər şey planlaya bilirik. O vaxtı hamı belə düşünürdü, dairiyyə sizdən əvvəl. Mən gidib manatı banka qoyaram, illik faizimi götürərəm. Xaricdə o pulu startuplara qoyurlar, banka qoymurlar. Vizyon əslində bir çox şey həll edir. Yaxşı olardı, bəli, ola bilərdi, amma orqanik olan halı elə bu formada olur. İnsan məcburiyyətdən bir şey ortaya çıxarır. Ülvi, salam. Salam. Xoş gördük. Zəhmət olmasa özünüzü bizim əkinçinin auditoriyasının tanıması istədiyi kimi təqdim edin. Çox sağ olun dəvətiniz üçün. Adım Ülvi. Ülvi Aslanov. Mən 2011-ci ildən artıq Bakıdayam və fəaliyyət sahəm daha çox texnologiya üzərinədir. Hal-hazırda Kodaktimin direktoriyam və Kodaktimin qurucusu və eyni zamanda direktoriyam. Biz təsir mühəndisəsi olaraq fəaliyyət göstəririk ki, bundan əvvəlki mənim keçmişim əsasən proqramlaşdırma üzərinə olub, ondan sonra komanda rəhbəri şəklində fəaliyyət göstərmişəm və sonrasında startuplara, yeni qurulan şirkətlərə, daha çox dijital şirkətlər ya da innovativ şirkətlər desək daha doğru olar, onları mentorluğum olub ki, onlara daha çox hansı sahədə ya da onlar üzrə necə təqdim etməlidir bir investor qarşısında. Bununla bağlı da bir neçə belə beynəlxalq səviyyədə uğurlarımız da olub. Sonrasında belə deyək, uzun müddət dövlət sahəsindən çalışmışam və artıq belə deyək, dövlət tərbiyəsi aldıqdan sonrasında da öz şəxsi biznesin üzərində daha çox belə deyək ki, biz buna biznes yönümlü şəkildə qeyd etməyi təhsil müəssisəsinin özəl olaraq fəaliyyətini aparıq və belə deyək, oranın direktoriyam. Çox gözəl. Bu informasiya texnologiyaları sahəsi, xüsusilə IT qısaldılması ilə çox məşhurdur, amma haradasa eşidir bu ifadəni. Amma mənə elə gəlir ki, bu ifadənin biraz açılmasına ehtiyac var. Yəni, informasiya texnologiyaları sadə insanlardan danışaq. Məsələn, deyək ki, nəqliyyatdan istifadə edən, dükanda alış-veriş edən, gündəli işə gedib gələn insanlar. Onların həyatlarını birbaşa yaxşılaşdırmaq üçün bu informasiya texnologiyalarının rolu nədən ibarətdir? Sadə dildə bunu açıqlasaq necə olur? Sadə dildə belə deyilsən, əslində, informasiyanın biz kommunikasiya kimi baxsaq, kommunikasiyanın texnologiyada istifadəsi yönümündə biz baxa bilərik məsələyə. Və orada artıq yeni bir iş kolları əmələ gəlir. Əslində, türklər bunun çox fərqli bir formada qəşə tərcümə edirlər. Onlar bilişim deyirlər, bilişim sahəsi. Bilişim sahəsi bəhs edir ki, onu başa düşək ki, biz nədən danışırıq. Azərbaycanda bu sahə biraz qarışır. İKT deyirik, bəzən IT deyirik. Çünki informasiya texnologiyaları və ya informasiya və kommunikasiya texnologiyaları şəklində tərcümə edirik bunu. Burada biraz fikir qarşılığı yaradır və daha çox texniki terim kimi insanlara şey olur. Amma əslində, gündəlik həyatımıza baxdıqda bütün istifadə elədiyimiz detallar deyək, detalların bizə yol göstərən bəzi cihazlar deyək. Məsələn, bunlar hamısı bu sahədə ya onun proqramçısı o fəaliyyət məşğul olub, ya dizayner məşğul olub. Gündəlik həyatdan belə baxa bilərik məsələyə. Gündəlik həyatda biz nədir? Gündəlik dururuq, əlimizi yuyuruq, bir işə hazırlaşırıq. Gündəlik əvvəl dəftərimizə baxırdıq ki, bugün qeydlərimiz nələrdir, hansı işləri görəcəyik, gördüyü onun qabağını qeyd edirdik. Ondan sonra telefonu götürürdük, əgər çörə, belə deyək də, nəqliyyatdan istifadə etməyib ya da özəl taksi istifadə edəcəksə taksi sifariş verirdik. İndi isə artıq texnologiyadan bunu istifadə edə bilirik. İndi artıq bir tətbiq etmələrlə necə yatdığımızı, gecə biz rahat mı yatmışıq, daha çətin vəziyyətdə mi yatmışıq ölçən cihazlarla. Səhər durduqdan sonra bizim to-do listimiz artıq telefonumuzda, əgər özümüzə reminderlar qoymuşuq, xatırladıcılar qoymuşuqsa, artıq onlarla günümüzü planlaya bilirik. Bugünləri, hətta belə deyək də, yediyimiz yeməyin kalorisini ölçənə qədər, bugün nə qədər enerji qəbul edəcəm, nə qədər verəcəm, ölçməyə nə qədər texnologiyadan istifadə edirik. Taksi sifariş vermək istəyirik, telefondan danışmaq istəmirik, götürürük, bir proqram təminatına sifarişimizi verə bilirik. O günkü bütün planımızı texnologiya sahəsindən keçirik və beləliklə əslində bu sahədəki işləyən bütün hər kəsi IT sahəsini işləyən əməkdaşlar kimi baxa bilərik, həmkarlar kimi baxa bilərik onlara. Bir toxunurlar, hər kəsin bir toxunma şeyi var. Gəlin biraz da real həyatla, belə deyək də, dijital həyatdan orta misallar verim.
Əvvəl, məsələn, reklam etmək üçün qapılarımıza flyer paylayırdılar. Çöldə gedirdiyi əlimizə flyer savuşdururlar ki, buyurun, buyurun, buyurun. İndi nə olur? Yenə də o iş olaraq var əslində. O işin texnologiyada tətbiqi, yəni bir insan onu artıq belə deyəndə ölçmək istəyir. Əvvəl biz onu paylayırdıq, amma ölçə bilmirdik. Texnologiyanın bizə gətirdiyi... Yəni ki, təsirini ölçmək istəyir. Təsirini ölçmək istəyirdik. Texnologiyanın bizə gətirdiyi müsbət və biraz mənfi tərəfinə, amma mən müsbət tərəfini burada vurgulayacağım, biz artıq texnologiyanın hər şeyi ölçə bilirik. Hər şeyi planlaya bilirik. Biz bilirik ki, bugün onu artıq siz Instagram'a girirsiniz ya da ki, fərqli bir sosial media platformasına girirsiniz. Reklam çıxır qabağınıza. İki postdan bir, iki dostunuzun bir məlumatından bir reklam görürsünüz. Bu həmin flyerdir bu. Bu həmin çöldə gördüyümüz, bir həyatımızdan gördüyümüz bir belə deyək də, indi məsələn qoxuları ala bilmirik dijitalda. Qoxular hələ də çöldə bizə kağızlarla belə qoxunu satmağa çalışanlar var, amma qoxunu da fərqli formaya indi öyrənməyə çalışırlar. Ya bu sayda belə deyək də, var olan həyatımızın necə texnologiyaya dəyişini görə bilərik və mənim demək istəyirəm ki, bu iş sahələri artır. Məsələn, flyer paylayan əslində o işi daha yaxşı öyrəndikdən sonra daha fərqli sahələrə yönəlməlidir. Flyer paylamaq yoxdur artıq. Artıq flyer paylamanın çox effektiv olmayan bir iş olduğunu gördük. Nə qədər pul getdiyini onu gördük və ona görə texnologiya sahəsini yönəldilər, belə deyək. Gündəlik həyatımızda bu formada qeyd edə bilərdim. Bəlkə siz də belə deyək də suallarla qeyd edəsiniz, onu daha fərqli tərəflərdən də çıxış edə bilərdim. Yəni o gündəlik həyat məsələsi çox aydın oldu məncə, kifayət qədər aydın oldu və elə cavab verdiniz ki, insanlar öz gündəlik həyatından ona, necə deyim, onun arasında, o cavab arasında bir bağlantı qura bilirlər. Mən də istəyərdim ki, biraz informasiya texnologiyaları sayəsində tək gündəlik insanların həyatını yaxşılaşdıran bir infrastruktur və yaxud da platforma kimi görməyə, eyni zamanda deyək ki, dövlətin inkişafı kontekstində yanaşaq. Xüsusilə bu qeyri-neft sektorunun inkişafı, Azərbaycanın bu müasir dövrdə rəqabətə davamlı olması üçün informasiya texnologiyaları sahəsinin inkişafı çox vacibdir. Bu kontekstdə sizin bu sahə üzrə müstəqil məşğul olan bir insan kimi hansı problemləri, ehtiyacları görürsünüz və onun həllini vacib sayırsınız? Belə deyək də, əslində, dövlətin çox yaxşı addımları oldu bu sahədə. Məsələn, qeyri-neft sektorunda bəzi vergilərdən, belə deyək də, azad elədi. Bu, belə deyək, əmək haqqılardan kəsintilər, belə deyək də, o hissələrdə çox ciddi bir müsbət təsir oldu. Bu... Amma bu təbii ki, artmalıdır. Bu, mütəmadi olaraq, belə deyək də, bu inkişaf etməlidir, bu yanaşmalar. Bilirik, hal-hazırda neftin artmağını və düşməyinlə bizim ölkəyə nə boyda təsirini gördük. Real olaraq biz onu yaşadıq, devalvasiyalar gördük. Bu, əslində, innovativ fikir versəniz, o olduğu halda innovasiya daha çox qabarıq olmağa başladı. Çünki artıq gördük ki, neft ayrı, neft bəllidir. Çıxır, satırıq, bəllidir. Bizə lazım olan yeni innovativ yanaşmalar. Mən inanıram ki, Azərbaycan qlobalda əslində mühəndislik formasını bir ortaya məhsul qoya bilər. Və belə deyək, bu insanları, neft çünki o qədər deyil, kifayət qədər deyil ki, hər kəs o sahəyə yönəlsin. Və bir ölkə bir şeydən asılı qala bilməz. Gələk, ölkə onu çoxlu şeyinə dəyişdirsin. Ölkə gəlirini fərqli faiz olaraq texnologiya sahəsində belə deyək yönəlsin. Görünən o ki, texnologiya sahəsində çox qısa müddətə bir məhsulun dəyərləndirməsini görürük. Çox qısa müddətə, çünki hər kəsə çata bilirik. Bir gün, məsələn, çox sadə bunu video ilə misal verə bilərəm. Video əslində bir məhsuldur. Tətbiq etmə də bir məhsuldur, amma video bunun çox rahat misalı olacaq. Bugün YouTube-da bir video paylaşa bilirik. Və o bir günə milyonlarla insana çata bilir o. Yəni, bu demək ki, milyonlarla insanın evinə də girə bilirik, milyonlarla insanın beyninə də girə bilirik. Beləliklə, deməli... Emosiyalarından əlaqə edir. Emosiyalarından əlaqəli, onlarla bir ünsiyyət qura bilirik. Beləliklə, bunu mən ona məhsul kimi baxıram əslində. O bir tətbiq etmə də ola bilər, video da ola bilər, fərqli bir məhsul da ola bilər bu sahədə. Ona görə insanların IT sahəsinə yönələrək, dövlət dəsinin bu sahəyə belə deyək də, dəstək verərək çox ciddi bir şəkildə artımı tuta bilər, belə deyək də, daha da artıra bilər, milli gəliri də artıra bilərik.
Maraqlıdır ki, bu deməli neftin qiyməti azaldıqca, yəni Azərbaycan gəlirləri azaldıqca bu sahəyə diqqət artır. Mən məsələn yəni bu sahənin professionalı deyiləm, sadəcə bu məhdud professional baxışımla mənim belə düşüncəm budur ki, yaxşı olmazdı ki, pul çox olanda bu sahəyə diqqət ayrılardı ki, daha çox investisiya qoyulsun infrastruktura, təhsilə ki, o puldan səmərəli istifadə edib bu pis günümüz üçün. Yəni bu biraz organik yanaşma. Mən deyərəm ki, bu bütün ölkələrdə biraz düzdür. Biz belə deyək, biz gənc bir ölkəyik. Gənc bir ölkə olduğumuz üçün də bəzi şeyləri ölçməkdə çətinlik çəkə bilərik. Yaxşı olardı, bəli, ola bilərdi, amma organik olan halı elə bu formada olur. İnsan məcburiyyətdən bir şey ortaya çıxarır. Mən məcburiyyətdən qazanca doğru yönəlim. Mən universitet vaxtımda məcburiyyətdən beynəlxalq səviyyədə bir platforma qurub, orada onlayn ticarətlə məşğul idim. 11 il əvvəl, 12 il əvvəl. Çünki pula ehtiyacım var idi, universitetə oxumalı idim, yaşayış görməliyim. Yəni, bəzi kərə məcburiyyətdən ortaya çıxır. Məcburiyyət insanları daha fərqli yollara sövq edir. Yəni, innovasiya da orada çıxır ortaya əslində. Neftin gəlirin aşağı düşən vaxtı insanlar daha fərqli, belə deyək də, bu neftin aşağı düşməyə bu nələrə təsir edir? Gəlin ona baxaq. Bu real estate-i təsir edir, yəni əmlak sektoruna təsir edir. Bank daxilindəki olan qoyduğumuz pulu faizinə təsir edir. O vaxtı hamı belə düşünürdü, devalvasiyadan əvvəl. Mən gidib manatı banka qoyaram, illik faizimi götürərəm. Xaricdə o pulu startaplara qoyurlar, banka qoymurlar. Çünki bankın verdiyi 10-12 faiz idi vaxtıyla bizdə. Xarici belə adamlar gəlib Azərbaycanda bank pullarını qoyurdular ki, illik çox yaxşı faizi var. Xarici bu pulu qoyurlar startapa. Çünki qısa müddətli o pul 50%-ə qədər, 100%-ə qədər dəyişə bilirdi. Arta bilir, dəyərən 3 il, 5 il, 7 il sonra da oradan artıq exit edib çıxa bilirdilər. Belənin pullarına pul qataraq çıxa bilirdilər. Ona görə belə deyək, bəli, bəzən biz bəzi hallarda fikir versəz, mən bizim ölkəni bu hissədə, yəni texnologiya yanaşma hissəsində belə bənzədərdim ki, biz hoppan-hoppana bəzi şeylər keçirik. Bu hoppanarkən bəzi şeylər qaçırırıq. Amma hoppanarkən də bəzilərinin çatmadığı yerə daha sürətli çatmış oluruq. Yəni, mən bilirəm ki, Türkiyədə heç o vaxtı YMAX idi, deyəsən, telefon, yoxsa CDMA telefonları var idi, bir də internetdə var idi, Acer kimi, wireless, USB-nə qoşulan, internetdə qoşulan, belə deyək də, aparatlar var idi. Bu, heç Türkiyədə yox idi, heç insanı anlamırdı onu. Amma biz arada bir texnologiyadan qaçırdıq. Məsələn, o texnologiya Türkiyədə artıq tətbiq olunurdu. Sonradan yeni-yeni texnologiyaları biz, belə deyək, ölkəmizi görməyə başladıq, tətbiq etməyə başladıq. Yəni, bu çox olsa təbii ki, yaxşıdır. Biraz mən bunu orqanik olaraq görürəm. Bu, biraz dövlətin təşəbbüsündən də yanaşı. Ayrıca, belə deyək, investorların ya da ki, ümumiyyətlə, büdcəsi olan insana inamı ilə önəmli bir məsələdir. Biraz əvvəl qeyd elədiyim bir məsələ var ki, biz təhsil müəssisəsi qurarkən çox ciddi investisiyamızdan böyük bir müəssisə qurarkən biz şir ürəyi yiyərək bu işə girdiyimizi bilirdik. Və bu çox hasat bir şey deyil. Yəni, o şir ürəyi yemək və o işi görə bilmək. Ona görə bu insanlar sahədə biraz artmalıdır ki, bu sahədə biraz inkişaf edə bilsin. Kifayət qədər kompleks sahədir mənim anladığım qədərilə. Yəni, savadlılıq təsir edir bu məsələyə. Ümumiyyətlə, texnologiyaya açıqlıq təsir edir. Yəni, dünya görüşü təsir edir. Əzən çox qəşə deyirsiniz, texnologiya açıqlıq. Bu texnologiya açıqlıq insanlarda olsa, vizyon olaraq çox rahat yerlərə gələcək. Yəni, vizyon əslində bir çox şey həll edir. Biz cəmiyyət olaraq texnologiya açıq olsaq ki, artıq bəli bir çox şeyi telefonla da, başqa kompüterlə də həll edə bilərik. Pulu artıq cibimizdə, yastıq altında da saxlamayaq ki, də kartda da saxlaya bilərik. İnam məsələsi. Bu ikisi bir yerdə olduğu da daha sürətli bir inkişaf olacaq. Yəni, inanımım daha çox bu yöndədir. Ürfi, bir də biz məsələn xarici təcrübədən bilirik, sonra beynəlxalq qurumların işlərindən bilirik ki, onlar hətta sosial yönümlü hansısa layihələr eləyəndə əldə olan real datalar ki var, toplanmış, təhlil edilmiş, vizualizasiyası hazırlanmış datalar ki var, onun üzərində hansısa ictimai siyasi qərarlar verirlər və bu dolayısıyla insanların bir çox aspektdən həyatını asanlaşdırmağa xidmət edir. Hətta humanitar təşkilatlar da bundan istifadə edirlər, BMT müxtəlif agentlikləri də artıq bundan çox sürətlə istifadə edirlər. Bu, Azərbaycanda nə yerdədir? Mənə data ilə işləmək, o datanı toplamaq,
ona etik normalar çərçivəsində yanaşmaq kimi manipulyasiya olmasın, təhlil edilsin və bunun üzərində belə deyim də ideoloji və siyasi konyunkturdan kənar real qərarlar qəbul olunsun. Bu hissədə hal-hazırda bizdə özəl dataların üzərində etik çərçivə formalaşmasına yönəlik bir qanun varmı, bir dəqiq bilmirəm. Fikrimcə yoxdur və ona görə buna diqqət etdiklərini bu özəl qurumlar, çünki bu dəqiqə datada əslində daha çox özəl qurumlardadır. Diqqət edirlərimi bilmirəm. Hal-hazırda datanı biz illərdir Azərbaycan statistika qurumu var idi. Biz hər zaman belə deyirdik, statistika datanı yığdı. Statistik bir şöbə ya da bir şirkətdə bir statistika şöbəsi. Statistika şöbəsi artıq dəyişməyə başlayıb. Biz onu gördük ki, məsələn, dövlət qurumlarında belə statistika şöbələri təhlil şöbələrinin əvəz olmağa başlayıb. Yəni, əslində, statistika təhlil üçün lazım idi. Elə əvvəlcədən də onun adı təhlil olmalı idi. Yəni, biz statistika nə üçün yığırıq? Onun təhlil edək, analiz edək, başa düşək, data bizə nə deyiri görək. Onun üzərində müxtəlif aidiyyatı qurumlara rekomendasiyalar yazar, məlumatlar verir. Hal-hazırda bu datalarla bağlı təzəlicə bir, yəni Azərbaycanda belə deyək də, bir qurumlar işləyir. Yəni bir qurumun özəl olaraq adını çəkmə məncə ehtiyac yoxdur. Amma onlar artıq görürəm ki, datalar üzərində işləyirlər, dataları toplayırlar. Amma özəl qurumların etik çərçivəyə belə deyək də, diqqət elədiklərinə əmin deyiləm. Çünki hal-hazırda günü bu gün üçün bizim telefonlarımıza SMS, mən SMS-də hər tərəfdən bağlamışam. Bəli. Amma dayanmadan digər kanallardan ya klinika reklamı, ya bu datamı hardan aldınız? Yəni, bu böyük-böyük banklar belə bəzən, biz korporativ bir çox bankın müştərisiyik. Oradan mənim datam keçib digər mütəxəssisin əlinə, mütəxəssis mənim adımı bilmədən, kimliyimi bilmədən, sadəcə o, belə deyək də, korporativ müştərisi, yəni deyə mənə zəng vurur, mənə nəsə təklif edir. İcazə almadan, heç bir yanaşma olmadan, hansı ki biz onlar, yəni onlar da bizdən işləməyə məcburdur. Biz məcbur deyilik, o bank olmayacaq, bir başqasına gələcək. Bunu başa düşmək önəmlidir. Yəni, belə bir qanun üzərində işlənilməlidir deyə düşünürəm. Çox bir SMS-lər tərəfini yadırsa çox ciddi problemlər yaşadı. Mənim fikrimcə o problemlər deyəsən bir çoxu həll olunub. Amma, mən bilmirəm açıqda, heç bilmirdim o problem haqqında. Yəni, belə deyək də, bu SMS ora üzv oldunuz, orada sözlər elə istifadə olunurdu ki, amma elə bilirdi ki, pulsuz üzv olub. Amma bu dəqiqə buna yazın, siz xal qazandınız ya da pul qazandınız, amma əslində yarışa qatılırlar deyə cəmaatdan belə bir, belə deyək də, bunlar spamming eləyirlər. Qısacası, data toplamada bir problem yoxdur əslində. Data toplanılmalıdır. Datanı şəxsi olaraq toplanılmağı məsələsi deyil. Ad, soyad, bunun kim olduğu önəmli deyil. X, Y-in bu formada yanaşması, baxışı, görüşü, ideologiyası olaraq, maraqlarını bilərək, ona uyğun məhsulu təqdim etməkdə bir sıxıntı yoxdur əslində. Əgər o adamın şəxsi məsələsən qarışmadığımız müddətcə, şəxsi datasını toplamadığımız müddətcə. Bu, çünki həmin adam xeyrinə də ola bilər. Bu data üzərində həmin adamlara bir məhsul təklifi, amma ona adamın icazəsi qarşılığında bir məhsul təklifi olmağı həmin adam istəyirsə, deməli, təklif də olunmalıdır. Bu, tələb təklif üzərində bir formalaşır. Biz, məsələn, biz məhsulları, biz bütün dataları bəli topluyuruq, bütün danışıqlarımızı, bütün qeydlərimizi topluyuruq. Bunun üzərində bizim özəl bir şey ehtiyac deyil. Yəni, onsa gələn adama özümüzü inkişaf edirik ki, növbəti dəfə necə yanaşaq? Növbəti hərəkətlərimizi necə edək? Dövlət içərisində isə düşünürəm ki, zamanla olacağı məsələdir. Özəl sektorda biz texnologiya sahəsinin bütün vaxtı, məsələn, şirkətlərin, bankların işlədiyimiz üçün oradan bilirik. Məsələn, data science-a doğru artıq yönəlmələr var. Artıq yeni-yeni təlim qrupları, insanlar və yaxud da şirkətlər formalaşmağa başlayır. Üzr istəyirəm, məsələn, dünən fikirləşirdim. Deməli, yolun qırağından gelirsən, görürsən ki, yolun qırağında haradasa bir dənə şey var. Azərbaycan dilində nə deyirlər? Çala var. Bəli. Öz-özümə fikirləşirəm ki, olmazmı ki, bir web səhifə yaransın, bu web səhifəyə belə mərkəzləşdirilmiş web səhifə olsun, rayonlar üzrə bölünsün, şəhər içində danışıram. Rayonlar üzrə bölünsün, kim ki gəlir mənim kimi adamdır, elə bir problem görmür, o problem olan yerin şəklini çəksin, girsin o web səhifəyə, məlumat bazasını o şəkli qoysun, o ünvanı qoysun ki, qərar verici, yəni şəhər meriyası,
Bu məlumatı oradan alır avtomatik və bu məlumatları topladıqdan sonra bununla bağlı vahid hansısa bir iş görürlər ki, bu təyin edilmiş ərazilərdə bu problemlər düzəlsin. Çox qəşəng bir məqamdır ya da fikir olaraq. Biz bunu sosial olaraq etmək belə istəyərəm, amma bu maraqlı olan tərəflər olmalıdır. Əgər tərəflər maraqlı olarsa, tərəflər bunu istəyərsə, ki mənə o data gəlsin, mən də düzəldəcəm. Önəmli olan o datanın gəlməyi deyil, o datanın gəldikdən sonra düzəltmək istəyidir. O düzəltmə duyğusu, düzəltmə yanaşması, bir prosedural olaraq qaydaları varsa digər tərəflərdə, yəni biz o özüm şəxsən belə o layihənin icrası bizim üçün də maraqlıdır. Çünki gündəlik istifadə etdiyimiz yolların çoxu istəyirik ki, təmiz olsun. Məlumatlandıraq burada bir sadəcə məlumat xarakterli olan şeydən danışırıq. Burada belə deyək də, tərəf özəldirsə, o fərqlidir. Tərəf dövlətdirsə, gərək orada şəxsi təşəbbüslər çıxsın ortaya ki, biz ona uyğun, biz demeyim, yəni cəmiyyət ona uyğun olaraq öz iştirakı da təmin olunsun orada. Bu IT sahəsi, yəni mən IT deyəndə biraz təbəssüm gəlir, çünki mən Azərbaycanda əvvəllər işləyəndə, IT deyəndə həmişə o şəxs nəzərdə tutulurdu ki, gəlib kompüteri düzəldəcək, ya gəlib klaviatura nəcəsə düzəldəcək, elə bir şey nəzərdə tutulurdu. Mən spesifik olaraq IT-nin təhsilə verə biləcəyi töhfədən danışmaq istəyərdim. Xüsusilə pandemiya dövründə məlum oldu ki, nə qədər bizim şagirdlərimiz, tələbələrimiz universitetə, məktəbə edə bilmirlər. Və hiss elədim ki, Dövlət Təhsil Nazirliyi bir müddət, ümumiyyətlə bu sahə üzrə ciddi çətinlik oldu. Evdə internetlərin pis olması, ümumiyyətlə o infrastrukturun zəif olması. Bu sahə üzrə IT-ni inkişaf etdirərək, lap deyək ki, pandemiya yoxdur, yenə də IT sahəsini inkişaf etdirərək insanların həyatını, təhsilə çatımlı olanı necə inkişaf etdirmək olar? Texnologiya belə deyilir, təhsilin bir neçə fərqli qolları var. Gəlin birinci bu qollar üzərinə baxaq ki, istəyir texnologiya təhsili, texnologiya üzərində, yəni mən IT-ni biraz texnologiya tərəfini qeyd etmək istəyirəm ki, daha rahat bəlkə deyil işi və belə deyək də, anlaşılıqlı baxımdan deyirəm. Birinci bir təhsil tərəfindən baxaq ki, təhsil modelləri üzərində bir var sinif daxili təhsil. Instructor-led traininglər deyirlər bunlar. Müəllim qarşısında müəllim danışır, tələbələr də bir qrup içərisində dinləyirlər. Var, belə deyək də, onlayn olaraq, burada yenə də müəllim canlı olaraq danışır və onlayn olaraq hər kəs bir avadanlıqla qoşulur, dinləyir, bu kompüterdə ola bilər və s. Var, belə deyək də, asinxron bir təhsil. Asinxron təhsil də odur ki, öncədən qeyd olunmuş videolar üzərində öyrənmə metodikası. Bu, fərqli-fərqli modellər var. Birinci, bütün modellərdə texnologiyaların bir tətbiqi mümkündür və texnologiyanın bir tətbiqi ilə daha sürətli öyrənmək mümkündür. Biz nəyi təcrübə elədik, öyrəndik və sonradan da bunu inkişaf etdirdik, texnologiyanın tətbiqi ilə öyrənmə müddətini qısaltmaq olar. Biz universitetdə edirik, biz özəl, əlavə təhsil müəssisəsiyik, bizim işimiz nədir? Qısa müddətə insanları sektora uyğun olaraq işlə təmin etmək, öyrətmək və işlə təmin etmək. Bu qısa müddət nə qədər qısa müddətdir amma? Bu qısa müddət 4 ay ola bilər, 8 ay aralığında dəyişə bilər. Bu formada bir yanaşma seçmişik və bu bütün texnologiyanın ən vacib elementlərini tətbiq etdiyimiz üçün insanlar o qədər qısa müddət öyrənirlər. 2015-ci ildə məsələn insanlar bunu öyrətmək çox çətin oldu ki, qısa müddət öyrənmək olar. 10 illərə öyrənənlər biraz qısandılar, paxıllıq elədilər ki, biz 10 ilimizi vermişik. Necə oldu ki, bəli, biz də 10 ilim, mən də 10 ilim vermişim. 2003-cü ildə bəri kod yazıram, amma öyrəndiyim blog oxuyaraq, bir bunun təhsil üzərinə yox, onlayn dərsliklərdən öyrənmişim. Gör, amma nə qədər vaxt itirmişəm. Amma indi 2000-li doğumlu deyək, ya da 18-21 yaş aralığında bir nəfər bu biliklə çox sürətli şəkildə daha çoxlu qazana bilir, qlobala da işləyə bilir. Yəni, təhsil tərəfinə dönək. Belə deyək, məsələn, Təhsil Naziri çox ciddi bəzi şeylər elədi, pandemiyaya yönəliyə olar, ailələri yardımlar elədi bildiyim qədər ilə, güzəşlər elədi, indirimlər elədi və s. İnternet problemi Təhsil Nazirinin edə biləcəyi bir məsələ, bu biraz infrastruktur məsələdir. Kəşk ki, Azərbaycanın hər tərəfində optik kabellər çəkilərdi. Kəşk ki, rayonlarımızda çox yaxşı internet sürətləri olardı bu pandemi dövründə də. Rayonların o bağlılığında elə tənzimlənərdi ki, insan girərdi bir yerə, 2 ay rayonda qalardı. Şəhərdə bina evində boğulmazdı. O insanın onsuz da rayonda, açıq havada, bəlkə də yerləri də var. Bu formada tənzimlənərək, internet sürətləri də yaxşı olsa ki, bir çox tanıdığım da bunu elədi.
internet sürətini bir şəkildə həll edərək, çox çətinliklə belə deyək, deformalaşdırar, bunu həll etməyə çalışdı. Birinci belə deyək, bunlar bir-birinə əlaqəli olan məsələlərdir. Əgər daxili infrastruktur çox yaxşı olsa, təhsilin öyrənməyin imkanı yaranacaq. Təsəvvür edin ki, teledərslər yarandılır. Bütün dünyada, fərqli-fərqli ölkələrdə teledərslər oldu. Bu nədir? Asinxron dərslərdir. Teledərslərlə öyrənmə müddəti bir mövzunu daha uzun çəkər. Canlı dərslərlə, amma internetin daha yaxşı olduğu bir mühitdə onun öyrənməcəyi daha sürətli olacaq. Bu dəqiqə mənim misalım daha çox internet üzərinə oldu. Gəlin, biz də texnologiyanın özündə, məsələn, kompüterin sürətindən danışaq. Biz hər zaman deyirik, təhsil bir qoldan, bir ayaqdan ibarətdir. Təhsilin əslində 4 ayağı var. Təhsilin bir ayağı onun müəllimidir. Müəllim çox keyfiyyətli olmalıdır ki, bu qədər müddətə bu təhsili verə bilsin. İnstruksiya keyfiyyəti. Bəli. Amma iki nəfər, bir nəfər çox yaxşı instruktordur. Bu işi bilir, təmirdir. Bu işi bilir bir nəfər, ekspertdir. Sən də ondan onun təhsil alması istəyirsən. İkiniz bərabər otursanız, o müddətdə o təsir ala bilməyəcəyiz. Mümkün deyil. Nəyə görə mümkün deyil? Bunun digər qolu, ayağı dediyimiz şey gəlir, bunun texnologiya tərəfi. Yəni, kompüter avadanlıq. Gəlin, belə deyək də, bir Windows IT texnologiyaları içərisində sistem administratorluğunu ya da şəbəkə administratorluğu üzərində öyrənən bir nəfərdən danışaq. Bir kompüteri Windows install edərkən neçə saat çəkəcək, orada serverdə bir testlər edəcək ya da ki, özəl bir render eləyəcək ya da 3D modelləşdirmə tərəfində. Əgər kompüterin sürəti zəifdirsə, o 4-5 saat eləyəcək ya da 10 saat eləyəcək. Kompüterin sürəti güclüdürsə, o daha qısa, yarım saat, 20 dəqiqə eləyəcək. Və beləliklə, öyrənmə müddətini daha da qısaldacaq. Yəni, mənim əslində dediyim şey odur ki, texnologiyanın tətbiqiylə təhsilin həm əyləncəli eləmək olar, gamification yaratmaq olar. Çünki fiziki olaraq gamification onsuz da edirdi əvvəllər. Löfər var idi. Yəni, gamification o biraz əvvəl real həyatla misalını belə deyə bilərik ki, siniflərdə ayın tələbəsi, ayın şagirdi, həftənin şagirdi, təmiz şagirdi, fərqli-fərqli formalarda belə bir seçimlər. Bu gamification idi, biz bunu fiziki olaraq tətbiq edirdik. Amma indi buna texnologiyada çox fərqli-fərqli tətbiq edə bilirlər. Bəciklər verirlər, onlayn platformada bir LMS platformasının içərisində tələbənin özünü yaxşı hiss etməsinə yönəlik olaraq daha çox kitab oxudu, çox oxuyan deyirlər, daha çox bir riyaziyyatdan bir həll elədi ona mühəndis deyirlər. Fərqli-fərqli formalarda onlara bir, belə deyək də, mükafatlandırma texnologiyaları. Bunu da texnologiyadan etmək olur. Texnologiyanı daha sürətli etmək olur. Texnologiyanı daha geniş etmək olur. Bu tətbiq elədiyim bir şey daha çox məktəbə tətbiq edə bilirsən. Yəni, Təhsil Nazirliyi texnologiyanın tətbiqi ilə nələr əldə edir? Bir məhsulu bütün universitetlərə tətbiq edə bilir. Əgər əvvəl fiziki olaraq edəcəkdirsə, buna gedib tək-tək universitetlərin içərisində bir şey etməlidir. Amma bir məhsul çıxardı, bütün universitetləri tətbiq edə bilir. Bütün məktəbləri tətbiq edə bilir. Bir platforma vaxta qənaət edir. Vaxta qənaət edir. Resursa qənaət edir. Və nəticə itibarilə daha çox insana çıxmış olur. Digər əslində mən biraz əvvəl sayırdım ki, məsələn ayaqlarına, 4 ayağı. Bunun belə deyək də, müəllimi dedik, texnologiyası dedik. Üçüncü bunun belə deyək də, kurikulumudur. Hər şey öyrətmək lazım deyil insana. İş sahəsində bəzi şeylər işin içərisində öyrənilir. İşin içərisində öyrənilən şeylər artıq praktika ilə öyrədilməsi gərəkən məsələlərdir. Sonra təhsilini ver, dayanmadan vaxt itir. Adam heç cür praktikaya girə bilmir. Ona görə onun elə bir kurikulum olmalıdır ki, sektorun ehtiyacına uyğun olaraq budanmış formada olsun ki, o bar verə bilsin. Bizim hər zaman dediyimiz söz budur. Digər ən axırıncı məsələ isə əlavə qaynaqlar, əlavə əyləncəli metodlar, ədəbiyyatlar. Tələbə çünki öyrənmək çətin bir şeydir. Öyrənmək əyləncəli deyil. Öyrənmək bəzi hallarda sıxıcı belə olur. Bu sıxıcının üstəsindən gəlmək lazımdır. Nəticəni gördükdə onu mükafatını görərək, belə deyək də, mükafatlandıraraq ya da etmək olur. Yəni, bu dörd ayağın üzərində qurulan təhsil daha effektiv, daha sürətli, daha nəticəyə yönümlü olmuş olur. Ona görə texnologiyanın belə deyək də, bu istəyir təhsil nazirliyi, istəyir digər qurumlar, özəl məktəblər, mən ona görə bir nazirliyi üzərində yox, daha çox qurumlar üzərində getmək istəyirəm ki, texnologiyanın bütün təhsil variantlarına tətbiqi ilə optimallaşdıra bilər, ölçə bilər, belə deyək də, daha effektiv halda gətirə bilərlər. Ölçərək hansı yanlış məqamlar varsa onları çıxarda bilərlər və nəticə itibarilə də impact sözün Azərbaycan dilinə tərcüməsi, yəni ictimai təsiri, daha çox olar. Yəni, belə deyək, ictimai təsiri tərəfindən əgər misal versə,
Texnologiyanı öyrənməyin ictimai təsiri deyiriksə, əgər texnologiyam IT sahəsində fərqli yoxdur. Bizdə mən Kodaktimi adından deyə bilərəm ki, bizim fərqli, biz məsələn 5 təhsil tədris proqramı olaraq bütün texnologiyanın içərisində belə deyib, bir hissəni əsas tutmuşuq. Hələ daha çox proqramlar da olmalıdır. Bunun robotiksi var, bunun data science var, bunun artificial intelligence var, süni zəkası var. Digər çoxdur. Amma biraz bunun tərəf təklif məsələsində belə deyək, mən robotiks üzərinə çox yaxşı dərs vermək istəyirəm. Hətta yaxşı instruktorlarımız da var. Amma nəticədə harda işləyəcək məsələsi, çox az bir yerdə işləmə məsələlər var. Ona görə indiki var olan bir sektoru düzgün analiz etmək lazımdır. Texnologiya üzərində mən 2015-2016-cı illərdə ən çox fokuslandığım nöqtə proqramlaşdırma idi. O vaxtı deyirdim ki, texnologiya, belə deyim də, avadanlıq üzərinə bir texniki cihazlar düzəltmək bəli mümkün olar, amma çox çətin bir prosesdir, çox investisiya tələb edən bir şeydir. Amma proqramlaşdırma sayını artırsaq, proqramçı sayını artırsaq, o proqramçı bünövrəsində insanlar cihaz düzəltməyə də yönələ bilirlər, gedirlər. Elektronikaya da gedə bilirlər, digər sahəyə də yönərlər. Biz özümüz, öz məzunlarımıza baxdıqda hamısı bizim öyrətdiyimiz profil üzərində işləmir ki. Proqramçı profilin üzərinə birisi gedib robotiks tərəfə. Transferable skill-lər deyirlər, bacarıqlar. Bəli, bəli, əslində dediyiniz çox yaxşı bir qeyd oldu. Bünövrə birinci möhkəm olmalıdır. Amma tək bünövrə ilə də insan gedib iş tapa bilməz. Ona görə bünövrənin yanında bir bina tikilməlidir o insana, bir bina tikilməyi öyrətməliyik. Sonra o istəyər, sökər villa tikər, sökər başqa bir şey tikər. O artıq onun şəxsi istəyi üzərinə olan məsələdir. Və belə deyək də, ictimai tərəflərdən bunun təsiri necə olur? Öyrənir, gedir iş yerinə tətbiq edir, gedir ailəsinə öyrədir, gedir yoldaşlarının cəzb edir. Gətirir ki, mən məsələn, deyək ki, ailə daxili büdcəni müəyyən eləmək lazımdır. Bəli. Bu təcrübə ilə, bu bacarıqla o büdcəni də asan idarə eləyə bilərlər və bəlkə də qənaət eləyərlər. Bəlkə də qənaət eləyərlər. Həyat şəraitlərini daha da yaxşılaşdırar. Aylıq təsəvvür edin ki, bunun üçün çox yaxşı proqram tətbiq etmələr var. Bəli. Azərbaycanlı belə deyim, proqramçılarında yazdığı var, xaricilərin də var. Dediyim kimi, məsələn, ailə büdcəsini planlamaq çox önəmli bir şeydir. Niyə daha çox xərcləyirik, hansı formada baxırıq, texnologiya bizə burada kömək ola bilir. Yəni, onu tətbiq etmək, belə deyil, bir qorxmaq lazımdır. Daha çox tətbiqin yönəliyi olaraq yanaşmaq lazımdır. Ülvi, çox sağ olun. Buyurun, siz sağ olun. Çox maraqlı oldu. Təşəkkür edirəm, çox sağ olun. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.